Bıdana döre baladı. Bu da böğütme lazımdı. Ay millet. Ben götürürüm. Ben pensiyem alım. Ben milletim dolandırıyor. Ben milletim niye dolandırmalı? Ben devletim dolandırmalı. Devletim çömeylemeli. O vakti dediler ki dövüşme. Dövüşesen vatan hanı çıkarsan. Hemen vatan haniyem. Oturmayacağım burada. Adamın gayreti olur. Adamın vicdanı olur. Adamın namusu olur. Kanal 13'ün kaynar hattına müracaat eden Sumqayıt şəhər sakini Hüseynov Bəxtiyar Orucalıoğlu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən şikayətçidir. Onun sözlərinə görə 6 aydır ki, ona kəsilən pensiya dayandırılır və ailənin əsas gəlir mənbəyi olan bu pensiyanın olmadığına görə İndi ailə çıxılmaz vəziyyətdə qalıb. Hüseyin o Bəxtiyarın şikayətini eşitək. Burada kim yaşayar? Patologuma, bir dəqiqə anam, nə patologuma deyək? Gör, babanı kim yaşayar bana burada? Ama mən əsrini öyrənim, mən tövlədə yaşayıram. Sən durun, mən pensiyamı kəsirsən. Mən rahana girmişəm Səlyana. Səlyanı 3 dəfə kamizadan keçmişəm. Həkimlər deyir, başıda travmatoriyanı keçmişəm. Hamı deyir ki, sən almalısan, sənin qolun əlildir. Ancaq, niyə kompüterdə mənim imtina gəlir? Qadan ana, biz baxın da, görün mənim bu köhnə döyüşçülər, bu millət, Azərbaycan milləti görün, nə yerdə yaşayır? Nə olar ki, ay Mehriban xanım, sizdən xarş eləm artıq dərəcədə. Bir uzaq qovumuzu mənim yerimə qoyun, bir yarım saatlığım fikirləşin də. Görün bu yerdə, bu vəziyyətdə, bir kör böyük uşağı mənə zər böyükünüm. Bu da sizin kimi anı olacaq da, gələcəklə. Sənin balon kimi bu da anı olacaq, bu da baladır da. Bu nə, mənim 3 vat pul atıblar, karta. 3 vat da get çörək alı yeyin. Gör, mən vəziyyətdə yaşayıram, köhnə döyüşçü. Ha, insafız olsun da. Mən sənin pulu almıram ki. Mən də vatəndən pul götürmüşəm işləyəndə, mən də pensiyam alamadan, nə qadan alam. Mən düşür də bu, mən palojnamdır, mən düşür. Mən bu uşaq yetişdirəm, uşaq yayın cırama vaxtında kitab oxuyur. Mən o qoymuram, ey boş yansın. Xalqımla mənə bağışlasın, valla bu qaranlıqda qalam. Bilir, mən 2 gündür mən işığı güçləyə bilmirəm, işığımı işıqsızam. Bu, nə bilim, nə deyim, ey valla. Mənim millətim elə dolandırıb da, mənə neçə vaxtı, mənə əli yetirir. Bu, anda Salih babaya fikirləşmir ki, bu adam, bu 6 ay mən pensiyası kəsmişik, kimin pensiyası kəsmişik, kim nədər dolanır. Evin işini haradan gəlir, bab işini? Evin işini qoyur, bacadan, qadadan, bir yer bağa qonur, bir yer çəkir. Bu millət görsün ki, mən hansı yerdə yaşayıram, mənim pensiyamı niyə görə kəsirlər bunlar, nə səbəblər? Əgər mən qolum salamatdırsa, mənə bir işini işləyim də, qarır. Mənim bu qoluma güc olmaz, işləmək olmaz, qolum əlildir. Nazik simik qoy bura, nam nazik, spika nazikindədir. O yoxunca xeylən vaxt lazım ki, mən duram işləyəm. İşləyə bilmirəm, 230 manat alıram, o da kəsmişəm. And olsun, Sumqayıtın mərkəzində bunu bütün qonşular da bilir, hamı bilir, qonmaqları bilir ki, mən bu əsrəm. Əsr, mən evimə bura girən, ev deyir, ev bura girən yoxdur, ifonətdən girən yoxdur. Yatmaq olmur istidən, pəncərəsi yox, bir dənə qapısı var. O da qabağı tutuludur. Kanalizasiya iyi içeride, bütün her yerde traf var ya burada. Bunun üstünü çek diye kadar, bir de baba çek babranı, baba bir yap buradan havalarını ya. Ay millet, görün bak köyüne dövüşsün, görün ne vəziyyətə koyular bizim millet. Bizim bu dövlət, bizim bu memurlar. Ha, utanın yere gör, ne xəcalət çekin ya. Aile uşaqla oturun, yer sütsünsüz ha. Fikirləşin ki, kimlər zevdə acdı, uşağı acdı. Mən baxın görün, mən zindanda yaşayıram, ev türmədə yaşayıram, ay öyle. Ay millet, yaparım atın mənim türmeye, uşağımı da yanıma koyun. Türme buradan yakışı da anlasın Allah'a.